Salam dostlar, biz hal-hazırda Xudat şəhərində, daha doğrusu Xudat şəhəri 2-ci şöbə ərazisindəyik. Burada Aleq var, dovşan saxlayır, dovşan təsərrüfatı var. Aleqin dovşan təsərrüfatında çox maraqlı sortlar var. Şinşilla, Kaliforniya, Babıçka. Və hansı? Beli velikan. Beli velikan. Hə, çoxsun bizdə adı rus dilində deyirik. Bax. Bax burada hər sort var. Burada balaları da var. Satdıq dovşanlardır. Kim istəsə müraciət edə bilər. Yəni satışı da qəşəng diricə kəsir, təmiz hazırlayır. Ətin kiloqramı 10 manatdan verir. Məsələn 2 kiloluq dovşanı sizə 20 manata təmizliyi verəcək. Özdə dovşan da hamısı cavan dovşanlar. 3 ay, 4 ayında, 3 ayında artıq o 2 kilonu yığır. Yəni ona görə çox sveji dovşanın ətidir. Cürbəcür rəngləri var. Bax, burada ağları da var qaşan. Bunlar ağlardır, velikan. Bunlar, bax bu. Velikan. Ən sakitləri də bunlardır, bax. Bax, bax, bax. Çox da dovşanlar. Yəni, əvvəlki şikayət edir ki, bütün dovşan təsərrüfatlarını mən çəkiliş üçün bir 10 nəfərlə əlaqə saxladım. Qusar, Quba, ondan sonra Şabranda. Hamısı təsərrüfatçılar şikayətlədilər ki, son pandemiyadan sonra dovşan ətində tələbat oldu o cazalı və onundan 5-6-sı artıq dedi ki, təsərrüfatın bağlayıb. Təsərrüfatı qalanlar da demək olar azaldıb, sırf özləri üçün saxlayırlar. Yəni, bununla bağlı hər bir halda dovşan əti hamımız bilirsiniz ki, ən xeyirli ətlərdəndir, allergik deyil və onun bir çox xəstəliklərə xeyri var. Bax, Aleq özü də desin, neçə ildir bu dovşan saxlayırsınız siz? Yəni, deməli, uşaqlıqdan saxlayıram, bir ürə 40 il olardı. 40 ildir ki, dovşan saxlayır. İlk illərdə deyir ki, adi cır dovşanlar saxlayırdı, yalnız həvəs üçün. İndi isə artıq bu cins heyvanları nə vaxtdan əldə eləmişsiniz? Deməli, hardasa bir 30 il, 20 il belə. Deyək də. Artıq cins heyvanlar saxlayır. Cinsləri yox elədim, sorta keçdim. Hardan, hardan əldə eləsiniz? Bizim regiondan kimdənsə aldınız, yoxsa gətirmişsiniz o vaxtı hardan? Yox, regiondan gətirmişdilər, o ət gedəndə vaxtı, satış olanda qardaşlar gətirmişdi, dedilər, sən cins niyə saxlayırsın? Sən saxla sort heyvanın əti ver, tez biz də sataq. Dovşan ətidəki bayaq dediyim kimi qiyməti 10 manatdır. Özü kəsib təmizləyib gözünüzü qabağında qəşəng əti verirsə təqdim edir. Kim müraciət eləsə mən lap telefon nömrəsində şərhdə qeyd edəcəm. Gəlib ala bilərsiniz. Yəni, böyük, burada hazırda bir 100-ə yaxın balalarla bir yerdə 100-ə yaxın dovşan var. Onların bir 15-i böyük dovşandır, dişi dovşan. Bir o qədər də böyük erkək dovşanlar var. Yəni, kim istəsə dovşan əti könlünə düşsə, qəşəng bulyonu olur dovşan ətinin, qəşəng kababı olur. Kim istəsə gəlib götürüb muş eləyə bilər. Xudatdadır. Bu qədər. Çəkdim bu videodakı qardaşımıza dəstək olaq, müraciət eləyəndə, yəni dovşan kim axtarsa dovşan əti, buradan gəlib götürə bilərlər.